Ondan sonra benim balamın telefonunu da elinden alıplar. Özünden ne inediler bilmirəm. Ben ondan burasına, Aksu rayonunun prokuroruna, reisine sağ salama sizden xaric edirəm. Mənə kömək edin, mən danışa bilmirəm. Ötən gün Aksu rayon sakini Fındıq Mehdiyeva kanalımıza müraciət edərək bildirmişdi ki, oğlu Əlzami Mehdiyevin itkin düşməsi ilə bağlı Aksu rayon polis və prokurorluğuna müraciət edib. Lakin bugünə kimi problemlə bağlı heç bir tədbir görülməyib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan redaksiyamıza bildirilib ki, Aksu rayon sakini Əlzami Mehdiyevin qohumları tərəfindən edilən müraciət əsasında artıq axtarış başlayıb və əməliyyat axtarış tədbirləri davam etdirilir. 2018-ci ilin yanvar ayında Əlzami Mehdiyevin itkin düşməsi ilə bağlı yaxınları tərəfindən Aksu rayon polis şöbəsinə daxil olmuş müraciətlə əlaqədar axtarış işi açılıb. Lakin həmin şəxs uzun müddət tapılmadığına görə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə, yəni digər şəxsi qəsdən həyatdan məhrum etmə maddəsi ilə cinayət işi başlanılıb. Başlanmış cinayət işi üzrə istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.